Mən həmişə nəsə müşkülüm olanda, bir hacətim olanda həmişə demişəm ki, bir dənə xanım Zəhra bəs eləyir. Başqa nə çətinliyim olub xanım Zəhradan. Mənim başıma gələn hadisə tələbəlik vaxtımda olub və xanım Zəhraya təvəssül eləmişəm. Allaha and vermişəm Həzrəti Zəhraya. Üç şey istəmişəm, birini deməyəcəm. O icazə yoxdur onu deməyə. İki məsələ çətinliyim olub, məsələn, tələbəlik vaxtımda. Bunu tələbə yoldaşlarım da bilir. İndi sağ olan o ustadlar da bilirlər. Çox maddi bir çətinlik var idi ortada. Mən onu həll eləyə bilmirdim. Mənim bu gün burada olmağıma səbəb də o məsələlərin həmən dövrdə həll olunmağıdır. Mən Həzrəti Zəhraya təvəssül eləmişdim və o məsələlər həll olunmuşdu. Bir maddi çətinlik idi. Bir dənə də mənəvi məsələlərdən mən dua elirdim. Hər bir insan istədiyi kimi hamı istəyir dövrün imamını ən azı bir yuxuda görsün. Həzrəti Zəhraya təvəssül elədim. Mən onu başqa şeydə gördüm. İlk dəfədir burada deyirəm mən onu. Demişəm, deməmişəm məsələ necə olub. Hadisəni danışmışam, deməmişəm kimin başına gəlib. Tələbə yoldaşlarımdan biri xaricdə təhsil alırdı və mənə yazdı, səhər oldu, mənə yazdı ki, neynəmisən bu gün? Deyirəm, heç nə, nəyi soruşursunuz? Dedi, yox, bu gün, bu gecə neynəmisən? Dedim, elə həmişəki halımda, yəni durmuşam, sübh namazına dururdum, biraz qabaq durmuşam. Susuz idim, getdim su içməyə. Soyuducunun qapısını açdım, mən də çox buzlu su içirəm. Götürdüm suyu içəndə yadıma Həzrəti İmam Hüseyn. Dedim, bu hadisə olub. Dedi, mən bu gecə sübh namazından qabaq yuxu görmüşəm. Gördüm, biz tələbələr oturmuşuq Həzrəti İmam zamana. Hamı istəyirdi ağam da, mənim də həmişə duam olur. Bir hərə yapışdı ki, ağa bizə gedək. Dedi ki, mən onlara gedəcəm. Mən bunun səbəbini axtarırdım ki, bu nədir bunun səbəbi? İmam Hüseyn əleyhissalam üçün olan o bir damcı göz yaşı. Yəni biz kimik ki, İmam Zaman əleyhissalam? Bizim elə bir əməlimiz yox, bir şey yox. Özüm oturdum, özümə sual verdim ki, mənim axı belə bir əməlim yoxdur. İmam Zaman mənim qapımdan içəri girsin. Həzrəti İmam Hüseyn əleyhissalama tökdüyüm o bir göz yaşı və xanım Zəhranı İmam Hüseynə and verməyim.